Ukraynalı əsgərləri hazırlamaq məqsədi ilə Birləşmiş Ştatların göndərdiyi hərbi personal artıq Ukraynaya çatıb. Bu barədə Rusiya Xarici İşlər Nazirinin rəsmisi Aleksandr Lukaşeviç məlumat yayıb. Moskvada keçirdiyi brifingdə Lukaşeviç deyib ki, Birləşmiş Ştatlar İtaliyadakı bazasında qərarlaşmış 173-cü hərbi desant briqadasının 300-ə yaxın hərbiçisini Ukraynanın Lviv vilayətindəki poligona göndərib. Lukaşeviç hərbiçilərin gəlişinin Ukraynaya sülh gətirməyəcəyini aydın məsələ olduğunu deyib. Sözcü Vaşinqtonu xəbərdar edib ki, Donbas əhalisi Amerikanın göndərdiyi silahlardan qətlə yetirilsə, bu iki tərəfli münasibətləri son dərəcə böyük ziyan və zərbə altına qoyacaq.